Real TV-dən intervyu vaxtıdır. Studiyada sizinlə mənim İsmail Yaşaroğlu. Bugünkü mövzumuz son günlər sosial şəbəkələrdə şəhidlərimizin dəfn edildiyi Qara Dağ rayonu ərazisinə yerləşən məzarlıqda şəhid ailələrinin narazılığı ilə bağlıdır və bəzi ünsürlər bundan istifadə edərək şəhid ailələrini, müharibə qazilərini və vətən müharibəsində iştirak edən şəxsləri qıcıqlandırmağa və Azərbaycanda Bu vətən, bu torpaq, bu dövlət uğrunda canından keçən qardaşlarımızın əziyyətinin yerə vuraraq ölkənin başqa ölkələrin qarşısında, düşmənlərimizin qarşısında simasını, imicinə xələl gətirmək istəyirlər. Qonaqlarımız 1-ci və 2-ci Qarabağ müharibəsi iştirakçısı Elkin Kazımov və Vətən müharibəsi iştirakçısı Səməd Teymurovdu. Hoş gördük yar birinizi. xoş gəlmisiniz. Əli Çuqumlü müəllim, siz həm 1-ci Qarabağ müharibəsində iştirak etmiş, döyüşmüsünüz, eyni zamanda Vətən müharibəsində də ilk günlərdən döyüşlərə qatılmışsınız öz əskərlərinizlə birlikdə. E, bu yayılan söz-söhbətə, sizin fikriniz bununla bağlı bizə əhəmilidir. Reaksiyanız necə oldu bu görüntüləri görəndə sosial şəbəkələrdə? Mən çox təəssüf edirəm ki, birinci iki növbədə Sizləri salamlayıram. <coughs> Hamza, çox təşəkkür edirəm ki, həqiqətə bu günləri işıqlandırırsınız. <coughs> Bizim Qarabağda döyüşdə çəkdiyimiz əzab vəziyyəti yerə vuran şəxslər çoxdur, əlbəttə. Hal-hazırda mənim gözümlə yaşadığım orda anlar olub ki, biz orda şəhidlərinin şahid olmuşuq biz gözümüzün qarşısında hər bir askerin hansı həyəcanı keçitməsi, hansı e, yaralanması, hansının şəhid olması görənlərik, real yaşayanlar. Bizim e, xalqımızın içində belə təxribatçılar çoxdur. Bu gün real gözümüzlə gördüyümüzü yaşayaq, qulağımızla eşitdiyimizi yaşayaq. Onsuz da biz gözümüzlə görüb sizlərə ötürürük. Sizlər də qulaqla yaşayırsınız, onu başa düşmək olar. Amma bugünkü gündə bizim çəkdiyimiz əziyyət, bizim şəhidlərimizin o məqamları ki var, o şəhid olan anlar mən olmuşam da orada. Yəni qızıldandırıp şəhid ailələrinə hörmətsizlik etməsinlər. Şəhidlər bizim başımızın tacıdır. Şəhidlər tükenməz bir nəfəsdir. Şəhidlər bir sönməz bir gözdür, qulaqdır, başa düşdünüz? Şəhidlər bizim içimizdir. Onlar bizim içimizdə yaşayır. Biz onlarla yaşayırıq. Biz bu günləri mənim qismətimdə olmayıb şəhid zirvəsinə qalxmaq. O mənim günahım deyil. Amma istərdim ki, mən də bir şəhid zirvəsinə qalxam ki, mən də Azərbaycanımın bir şəhidiyəm. Şəhidin bir adı var. Şəhidin min adı yoxdur. Şəhid bir adı var. Elə şəhidlər var ki, şəhid ailələri var ki, deyir ki, mən öz övladımı yaxınlığımda basırmaq istəyirəm. Başa düşüz nə demək istəyirəm. Qaldı ki, bugünkü dövlətimizin apardığı gözəl bir addımlar. Bu gün mən yenə də fəxr edirəm ki, mən həqiqətən də Azərbaycanda doğulmuşam və Azərbaycanlıyam. Bu günləri 30 illik yanğınımı məni bilənlər, bu sözümü başa düşənlər başa düşəcək. 30 illik yanğınımı mənim içimdən çıxardan, yəni söndürən cənab prezidentimiz İlham Əliyev olub. Mən 30 il idi yanırdım bu torpaq üstündə. Yəni mən 30 ildir forma çıxartmamışam məynimlə. Mən bu günləri mən cənab prezidentimə təşəkkür edirəm iki növbədə. Və də bugünkü gündə bizim dövlətimizin onun da başı qarışıqdır. Yəni bunları bu, bu, bu elə bir məqamdır ki, biz gözləməliyik. Mən qazıyəm. Bəli, 1-ci və 2-ci Qarabağ döyüşçüsüyəm, qazıyəm. Bu gün mən kirayə qalıram deyə mənim öz səhifəmdir. Kimsə səhfi deyil. O səhfi də düzəldən cənab prezidentdir. Və də bu günlərdə bilirəm ki, öncədən demişik şəhidlər, birinci şəhidlər, sonra qazilər gözləmək lazımdır. Zamanı var. Cənab prezidentimiz hamısını qaydaya qoyacaq. Tək o kişi. O təkdir. O bu dəqiqə hal-hazırda başı elə bir mühüm məsələlərə qarşı və ötrüb sizlərə ki, dövlət məmurları ki, bununla məşğul olsunlar. Bugünlərdə, bu günlərdə bu dövlət məmurları da bununla məşğul olur sırayla, yavaş-yavaş. Kimin də nə e, e, etirazı varsa, cəsinlər sivil qaydada müraciət eləsinlər. Cənab prezidentimiz gözəl deyib. Qazilər və şəhid ailələri unutulmayacaq. Bu gün birinci bizləri salıblar önə. Və bu günlərdə yavaş-yavaş yerinə düşəcək. Hər kəsin öz yolu var, yizi var, vaxtı var. Şəhidin yaxşısı pis olmur. Şəhidin birincisi, ikincisi olmur. Şəhid elə şəhiddir. Bugün bu gün bu qatını dəyib onun problemini həll edəcəklər. Sabah bu biri Yalnız və yalnız başa düşürəm. Dövlət hər şeyi görəndir və biləndir. Görür də və bilir də, təbii ki, əlində də hər şey. Ancaq bir şey başa düşmək lazımdır ki, dövlətin bir başa bir dəfəlik bu boyda ordunun yəni şəhid olanları, qazilərini bir anın içində eləmək o qədər da çətin deyil. Bunları sivil qaydada, yolunda gəl müraciət elə, səniniz də salsınız silahıya ki, bax mənim də şəhidəm. Onsuz da bilir də, dövlət bilir. Unutmur ki, sadəcə Dövlət bu işi görəndə obriş götürüb üst üstə qoya bilməz. Yəni o da biraz onu fikirləşən, biraz dalğısız fikirləşir ki, bu işi birlikdə görsün. Ya olmur. Vallahi billahi olmur. Gərək ki biz öz şəhidlərimizə hörmət qoyaq. Gərək ki biz Azərbaycanımızda hörmət qoyaq, onun qayda-qanunlarına hörmət qoyaq. Biz onun üçün döyüşmədik ki, gedək e, belə deyək də dövlətin qoyduğu qanunları pozaq. Biz onun üçün döyüşmədik. Biz döyüşdük ki, bizim Azərbaycanımız tamamilə dünyada tanınsın və bizim gücümüzə bələd olsun və Azərbaycanın qanunlarını riayət etəsinlər. Biz Azərbaycanın qanunları və Azərbaycan torpağı üçün döyüşmüşük. Bunların hamısını irəli gətirmək lazımdır. Səməd, vətən müharibəsində iştirak elədin və hə. döyüşçülərin, ümumiyyətlə vətənmüharibəçi iştirakçıların dediklərinə və mənim özümün də Müşahidələrim onu göstərirdi ki, hər bir döyüşçünün bir də arzusu var idi. Torpaqlar işğaldan azad edilsin. Hə. Şəhidlərimizin qisası alınsın və hər kəs şəhid olmaq arzusundaydı sanki. Hə. Səncə şəhidliyin məqamı onun dəfn edildiyi məkanla ölçülür, yoxsa ümumiyyətlə sənin üçün o məqam hardadır? M Mənim üçün o məqam göydədir əlbəttə ki, o Yəni Quran-ı Kərimdə də айdığı olduğu kimi, yəni şəhidin əsas yeri o göydür. Göydə həyə dərəcəhtadır. Mən də onu demək istəyirəm ki, Allah ilk öncə bütün şəhidlərimizin valideynlərinə Allah səbir versin. Aha. Onlardan arzum, ona demək istəyirəm ki, yəni təəkkim nə olsunlar, çox yəni Azərbaycan xalqı biz hamımız istədiyimiz kimi bir bir məqamda getmişik. Hamımız şəhid olma halısında. Mən də bütün şəhidlərimizə rəhmət eləsin. Mən də əmmoğlu A, səm qardaşım vardı, kətib o da şəhid oldu onlar da vətən uğrunda. Olaraxüstənatlı idi. Hə, onların arısı idi ki, mən də istəyirəm ki, yəni o o moment, o onlara görə də mən getdim vətənimi qorumağa. Yəni Allahın məşkurə getdik, heç hamsın qisasını alındı, yerdə qanları qalmadı. Hə. Yəni o demək istəyirəm ki, Allah hamsın valəninə səbir versin. Tənkün olmamalı lazımdı. Biz özümüz də hamı heç Ətələdimizlə həmişə bu günlərə görə arzulamışıq. Hamımız bu, bu günə görə Allah'a min şükürlər olsun ki, indi torpağımızı hamısını azad elədik. Çox şükür Allah Ali Başqanımıza canı sağlamat eləsin ki, bugünkü gündə bizə bu sevinci yaşatdı. Və biz özümüzlə getdik, döyüşdük nə tə lazımdı. Allah'a min şükür olsun ki, komandırımız başda və biz 18 şəxs edə olaraq getdik. Gücümüz nə çatır, yerinə yetirdi. Bu oymuza da borc şükür onun yerinə yetirdik. Burda yani şəhid böyük bir balası yoxdur. Şəhid bir bir zürdür. O da qurban olmalıdır Allah. Allah tərəfindən dəyəcə haq qəbul olunur. Onu deməsələm ki, tənikin olmaq lazımdır. Çox şeylərə yol verməmək lazımdır. Şəhid ailələrinin emosional durumundan istifadə edib bəzi ünsürlər sanki bu məsələni qabardaraq digər şəhid ailələrini, qazilərimizi, vətən müharibəsində döyüşən şəxsləri qıcıqlandırmaq istəyirlər. Ümumiyyətlə şəhidlik müqəddəsdir. Yəni onların e, şəhidlərla bağlı məsələlərə toxunmaq olmaz. Şəhidlərin ruhunu incitmək olmaz. Bu məsələlərin bu gedişatı sizdə hansı təsir yaratdı? Şəhid ailəsi öz şəhidinə hörmət qoymalıdır. Qazi öz qazilliyinə hörmət qoymalıdır. Ona çox gözəl yanaşmalıdır. Biz gücümüzü burada deyil, biz orada göstərmişik. Bizim nə gücümüz varsa, mən bu günə qədər yığdığım gücü mən bu günləri 18 şəxsiyyətimlə, 18 şəxsiyyətin içində Səməd Teymur yanımda olmağı, bərabərliyi ilə 18 şəxsiyyətimlə o dağlarda biz öz gücümüzü göstərdiyik Ermənlilərə. Qaçmaq deyə bir şey yoxdur. Gəlin bu gücümüzü saxlayaq, bu emosiyamızı saxlayaq. Bir ağ olsun sabah bir döyüş başlasa, orada biz onları göstərəyik. İkinci də biz o şəhidlərə hörmət qoyuruq. Biz o qazliyə hörmət qoyuruq. Sən şəhid ailəsısan. Qaydaq belə deyək 91-92-ci illərin şəhidlərinə. Gözümüzlə gördüyümüz hər bir şəhidlər bizim başımızın tacıdır. Amma döyüş zamanı yolda bilhansa bir, eee, İraq olsun, olub da indi İraq olub olmadığı olub, şəhid olmayıb ki, o sadəcə maşından yıxılıb ölüb. Rusiya da öldürüb gətiriblər bura. Həssə bir qurumun özləri kimi qurumun təşkilatının altında pul namı, nə iləmsə şəhid statusu alanlar da var, qazilik alanlar da var. Bunları da yaddan çıxartmayaq. Bizim Azərbaycanımız ən zəyif yeri şəhidlərdir. Və bütün dünyada da təxribatçılar Azərbaycanı sevməyən ölkələr ki var, bu günləri zəyif damarımızdan tutublar. Təbii ki, şəhid deyəndə mənim qulağım qılçam soyur. Şəhidim var və o nə desə mən ona razıyam. Mənim boynumun borcudur. Bu günlərdə mənim şəhid ailələrim, mənim analarım, bacılarım, qardaşlarım, qazilərim uyumasın elə bir şeylərə. İstəmirəm. Bizim polad kimi şəhidimiz var, mübariz kimi şəhidimiz var. Yəni Murad kimi şəhidlərimiz var. Bizim bugünkü gündəmmən döyüşdə mən şəhidləri gördüm, öz çinimdə də daşımışam bax bu uşaq da daşıyıb. Bizim şəxsiya döyüşə-döyüşə şəhidləri təqdis elirdi, təqdir elirdi. Canım sədirsin, yaralıları. Hə biz orada yaşadığımızı gəl-gələnməyə yaşa. Bax ondan sonra çıx şəhid haqqında nə isə danış. Biz yaşamışıq da onu biz gözümüzlə görmüşük. Bu günləri mənim gördüyümü mən danışmıramsa, demək o mənim çimdədir. Bax bu dəqiq ürəyim partlayır. Çünki onu bu dəqiqənin önündə görmüşəm. Mənim gözümün qarşısında bax Səməd Şükrüəmədovun 2 dəfə biz ölümdən qurtardıq. Snayper yaxşını, bir də təyl yaxşını. Sülməlamlarla da bir yerdə idik. 3-cü gün onu şəhid elədilər. Həmin o şəhid olan yerdə bizi şəxsən, şəxsi heyətimə, 18 şəxsi heyətimə, 18 nəfər kəşfiyə snayperimi Şükrüəmədov rəhmətli mənə gətirdi, verdi ki, qəğanə bax bu sənindir. Get Bura Qarağaçdır. Daha mənə təlimatı belə vermədi. Və istiqamətlərdən kisin verdi. Həmin o vurulan yerdən 2 gün qabaq ölməmişdən qabaq biz orada vurdular elməydilər. Orada bir cəvan gənc şəhid oldu. Birin də çənəsi getmişdi. Əlinin içsinə bax bu istəni ona görə danışıram ki, qoy hamı görsün, bilsin ki, həqiqətən də bu nə istədir. Yuxarı istiqaməti götürmüşəm, bunu sol istiqamətə əymişəm ki, qan axma verməsin. Azdan çoxdan çədürbəm var. Səmədə də göndərdim ki, dedim get Səməd, gör o nədir, əlində baxır qoyul çına əsinə. Nə olsa yaxşıdır. 3 yaşında uşağın şəkli. Yəni mən bu istərimə, bu uşağın bu istərinə yaxın nə ola bilər ki? Ha, eqazilər, siz deyin. 91-dən bu günə qədər gördükləriniz, elə bilməyin ki, bu gün təzədir, sabah köhnədir, dünən sınağa gün köhnə. Yo, eyni hisslərdir də. Hə? İstər 1-ci Qarabağ döyüşü, istər 2-ci Qarabağ döyüşü. Eyni hisslərdir də bu günləri. Şəhid mənim gözümün qabağında şəhid olub mənə dediyi sözü mən burada ifadələndirə bilmirəm. Bilmirəm. Mənim əskərim mənim təxir olub gələndə, mənim əskərim mənə zəng elədi ki, komander 2 gündə övladım dünyaya gəlib. Bax 2 gün də övladım dünyaya gəlib. İcazə alın mənim üçün, ya icazə verin mən gəlim bircə gün uşağımı görüm, nə olar olar. Axşamı əməliyyat oldu, şəhid oldu uşaq. Öz körpəsini görmədi. Bax buna nə sözünüz var? Bax bu hisslərə nə sözünüz var? Gəlin hamı öz şəhidlə, o şəhid tək o evin şəhidi deyil. Artıq Azərbaycanın özü evdir. Azərbaycan özü evdir. Valideyni də bax deyə bax cənab prezidentimiz İlham Əliyev də idarə eləyir. Bu həqiqətən də Azərbaycanın özü bir evdir. Prezidentimiz də valideynidir. Bunu belə görür. Və bu günlərdə Azərbaycanda şəhidlərə hörmət qoy. Bu gün bu hadisəni yaradan insan Azərbaycanlı deyil. Mən həmişə demişəm bu sözü. Bu günlərdə də qorxmadan da həmişə demişəm, bunu da deyəcəm. Biz Azərbaycanlılar fəxr eləməliyik ki, doğrudan da biz Azərbaycanlıyıq. Bu Azərbaycana özünə hörmət qoyan Azərbaycanlı da hörmət qoyur. Şəhidinə də hörmət qoy. Şəhidinə hörmət qoymayan bizdən deyil. Mənim yaşadığım hisslərə hörmət qoyub, o yaşlıyan insanlar ki, qazilərimiz ki var, ailələr ki var, düzgün olsunlar. Düzgün hörmət qoysunlar. Ha ilə, ho ilə heç alınmandır. Ancaq hörmətdən salacaqsa kimi? Məni şəhidimi. Da yetər də. Milləti mayılsın də, qurban olum millətimə. Qurban olum canım bu fəda olsun Azərbaycanıma. Ayılsın də. Ayılsın ki, qızıqlandırmalar hardan gəlir? şəhidin dəfn edildiyi hər bir yer xiyabandır, hər bir yer müqəddəsdir. Təbii ki, təbii ki. Yəni dəfn olunduğu yerə görəmi biz qiymət veririk şəhida? Təbii ki yox. Mən bir söz deyim sizə, şəhid elə şəhiddir bir adı var. Onun basdırılan məkan elə onun özü ziyarətgahdır. Mənim üçün xoş olardı ki, mə bu gün elə bir ailələr tanıyıram ki, şəhidlər xiyabanda öz şəhidini basırmadı, imkan vermədi. Dedi, xahiş edirəm aparım öz kəndimdə basıram. Orda dəfn edirəm. Bax ora ziyarətgahdır. Mənim üçün o qədər xoşdur ki, sabahsu gün andosun Allahın birliyinə ki, mən gedəndə istəyirəm şəhidləri o kənddə ziyarət edim. O kəndin şəhidini ziyarət etməklə o kəndin özünün əhalisi ki, gəlir azərbaycanlıları. Onlarla xoş gün yaşaya yaşaya öz fikirlərimiz. İnsanlar da istəyir də, yəni döyüşdən nə isə eşitmək istəyir. Mən şəhidimi ziyarət edəndə, onun haqqında danışanda ətrafdakılar da onları yaxşı tanımağa başlayır. Daha da yaxşı başa düşürlər. Daha da öcə, artıq şəhidin ruhuna yaxın olurlar. Onsuz da onların ruhları bizim içimizdədir, bunu bilin. Yəni ən azından da ki, başa düşməli ki, biz Azərbaycanlıyıq və öz şəhidimizə hörmət qoymalıyıq. Onun e, dəfn olunan məkan əsas deyil, əsas onun ruhudur. Əsas onun şəhidliyidir. Əsas onun adıdır. Əsas onun valideyni də ailəsidir. Səməd e, mövzu ilə bağlı sənin də fikirlərini eşidək, buyur. Mən də demək istəyirəm ki, tənkimin olmaq lazımdır. İndi Allah cinlə də bütün şəhərlərimizə rəhmət eləsin. Onlar və vətən uğrumuzu, torpaq uğrumuzu şəhid olublar. Allah hamsə rəhmət eləsin. Çimənin əmə oğlu Asim Qarışıq hamsən bütün şəhidlərin rəhmət eləsin. Mən onu demək istəyirəm biz tənkimli olsunlar. Bahə düşmək lazımdır ki, indi hamsın hamsın yerləri var. Hams o torpağın altında yox, hams o lan göydədir. Bizə qismət olmadı. Hər adama şəhid olmaq qismət olmur. Biz də hammız ona, Çimən Qarışıq mən də arzulamışam ona, amma qismət olmayıb. Amma onlara qismət olub. Allah hər adamı şəhidliyi qismət eləmir. Elə. Onlar da hamısı Allah dərəcəhindədir. Bütün onların valideynə səbir diləyirəm. Ona görə demək istəyirəm ki, səbrli olsun, təmin ki olsunlar. Üzmərim, <laughs> e, e, həm də vətənin ikinci adı dövlətdir. Dövlətin bəli. qanunları da elə bəli. vətən qədər müqəddəs və ailidir. Şəhidlərimiz də elə bu dövlət, bu vətən və o qanunların o yolların şəhid olmuşlar. Yaşamaları üçün şəhid olub. Bəli, bəli. Bu gələcəyimizdir. Azərbaycanımızın Bilirsiniz nədir? Sizə bir xırda bir belə deyə də üzr istəyirəm, loru dilində deyə çünki çox adama çatmır söz. Bir ailənin içindəsən. Bir evdəyəm. Mən sənin övladın və sənin sözündən çıxıram. Sənin öz evin döyülür, qanunların var. Hərən öz otağı var yatmağa, durmağa və evdə aparma qabiliyyəti var, qanacağı var, tərbiyəsi var, düzdümü? Və evin qanunlarını sən ağsaqqal, evin ağsaqqalı qoysan və də mən ondan çıxıram zığığımla. Neynəsə Təbii ki, cəzalandırarsan. Bu biz getmədiyik döyüşə ki, gələk burda şınmağa ataq. Kimin sözünü xod gedək, kiminsə əl ataq, kiminsə artıq nə isə istəyək. Biz ona görə getmədik. Həqiqətən də mən ona görə getmədim. Əgər ona görə getsəydim, məndə qonşular da mütləqsa bir quruma, çünki şükürə Allah mənim ağlım var, mənim evimdə tərbiyə var. Mən tərbiyə verən rəhmətli atam bir kəlmə söz deyib ki, oğul Necə ki bu evdirsə, elə də dövlətin öz evidir. Biz o qanunları qorumaq üçün, biz o qanunları həyata keçirmək üçün getmişik. Və bu gün Azərbaycanın torpaqlarımızı işğaldan qurtarmışıq. Bu gün sabah orada da bizim qanunlarımız, o artıqca bizim o evlərimizin otaqları sayılır. Bu qanunlarımız Azərbaycanlıq. Biz bu qanunlara riayət etməliyik də, əzizim. Həqiqətən də riayət etməliyik də. Mən öz əskərlərimə Səməd desin. Döyüşün ortasında təlim keçmişəm və onlara bir kəlmə söz demişəm. Sırada dediyim sözü ki əskərin 1 saniyə gecikməsi bir şəhiddir. İstər burada, istər başqa yerdə, adi bir evin içində də gecikmə hamsə bir dağınıqğa yol açır. Biz tələsməliyik nəyə? Dövlətimizin qurulmasına görə. Tam bərrə qarar olunsun, bu sərhəd ki çəkilsin tam şək. Ondan sonra bu libas çıxacaq əynimdə. Mən üst tutub şəhid ailələrinə bircə kəlmə deyə bilərəm ki, sizlərin hər birivdən tək-tək əllərinizdən öpürəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah Tala sizə səbir versin və hamıdan xahiş edirəm, əsl qazilər və şəhid ailələlərindən ki, bu deyilən ə, yaradılan cansız bir Azərbaycanə məxsus olmayan kampaniyalar ki var, qıcıqlandırıcı dövlətin üstünə qaldırır bunlara uyğun yoxdur. Təşəkkür edirəm müəllim, müsahibəyə vaxt ayırdığınız üçün Səməd, sənə də təşəkkür edirik. Çox. Qeyd edək ki, müsahibələrimiz 1-ci və 2-ci Qarabağ müharibəsi iştirakçısı Elçin Kazımov və Vətən müharibəsi iştirakçısı Səməd Teymurovdur. Mövzumuz isə son zamanlar sosial şəbəkədə şəhidlərimizin dəfn olunduğu yerlə bağlı yaranan problem və bu şəhidlərin və şəhid ailələrinin Hazırkı emosiyalı vəziyyətindən istifadə elleyərək qara axma kampaniyası və təxribata yol atan və bunun üçün əllərindən gələni əsirgməyən həmin oyunçulardan danışdıq. Salamat qalın.